çektim hani palguna, dedi yolda giden askerler görsün, dedi bak görürüm. Dedi onlar anasını başını koruyur, koyup gelip seni koruyurlar, o bacıları koruyurlar. Ben ne tergirim? Balası gene dağlar eden gözleri güler güler ki esir götürülen vakt. Uşaqları görmüşəm, həmçinin Fəradı da. Ondan sonra biz bir-birimizi görməmişik. Ancaq səsimizi eşitmişik. Rəhmətli Fərhadın səsi qulağımdan getmir. Yəni, ölən gününə qədər də getməyəcək. Elə bildim ki, məni də ölə o dərəcədə. Yəni, mən çox həyəcanlardım. Didiqin deyirdi ki, yox, Qarabağ bizimdir. Fərhad onların dediklərini əks cavab verdiyinə görə, Fərhadı on lap işgəncə verirlər. Dağlara çəkməsin bir də dumandan pərdə. Dözmərəm dərdən.